Hüsnün güzel ayetleri ey sevgili canan. Olmuş bütün alemde senin şenine şayan. Gel eyle nevaziş, gel eyle nevaziş. Mene ver bu selebinden. Çünkü güzelin bu sesidir aşığa ihsan. Çünkü güzelin bu sesidir aşığa ihsan. Söyle bu nizami senle nice reftar eylesin ey mehitaban. Senle nice reftar eylesin ey mehitaban. Təşəkkür edirəm Zaur bəy, çox sağ olun. Xoş gördük əziz tamaşaçılarımız. Ümid edirəm ki, həftəniz gözəl başladı. Hər zaman bizi maraqlandıran bir sual var ki, həyatda qalib olmaq üçün bizim fiziki gücə ehtiyacımız var, yoxsa mənəvi olaraq güclü olmalıyıq. Hal-hazırda studiyamda həmin o fiziki güclü şəxslərdir ki, siz onları tanıyırsınız. Görək mənəvi necə, güclüdürlərmi, yoxsa yox. Müəyyən bir sual cavablarım olacaq, amma sizə ilk öncə öz sponsorumdan biraz bəhs edeyim. Nevropatolog doktor Jalə Qarayeva, Türkiyə Ankara Qazi Xəstəxanasının Nevrologiya kafedrasında uzun müddət çalışmış, indiyədək Müdafiə və Səhiyyə Nazirliyi dəzində bir çox özəl və dövlət xəstəxanalarında fəaliyyət göstərmişdi. Müalicə etdiyi xəstəliklər, əsəb kontrol pozuntusu, nevroz, nevrotik pozuntular, panik atak, depressiya, təşviş və həyəcan pozuntuları, müxtəlif növ fobiyalar, baş ağrıları, yuxu pozuntuları və yaddaş problemləridirlər. Mən sizə qonaqlarımı təqdim edeyim. Zaur Əmiraslanov, əməkdar artistimiz. Anar Süleymanov, Azərbaycan Kung Fu Federasiyasının baş məşqçisi, dünya və Avropa çempionu, maşallah. Kamran Ağabalayev, kino aktyoru və dramaturg. Və indi mənim suallarım gəlsin. Başlayaq. Bizim fiziki güclü nümayəndələrimizdən. Mənəvi güclə fiziki gücün fərqi nədədir? Və mən istəyərdim Kamran bəydən soruşum. Mənəvi güclə fiziki gücün fərqi. Yox, ümumiyyətlə, əgər salıb belə qoyulubsa, fiziki güc mənəvi gücün zahiri formasıdır. Mənəvi... Bunun bir batini var, bir zahiri var. Yəni, bu əgər batindədirsə, bu mənəvi gücdür. Əgər bunun biz gördüyümüz, məsələn, biz sevgi, hə, sevgi çox güclü bir şeydir, düzdür. Amma biz bunun mənəviyyatını harada hiss edirik? Biz bunun mənəviyyatını hiss edirik, əpəkərlə mənəviyyata gedib çıxanda içimizdə, batinimizdə vətən sevgisi, övlada sevgi, iman, bütün bunlar hamısı mənəvi gücdən gələn bir şeylərdir. Mənəvi, insan mənəvi güclü olmazsa, fiziki güclü ola bilərmi? Bu sualı da mən soruşum Anardan.
Mən də deyəsəm bu mikrofonla istifadə eləmək olacaq. Bəli, Kamran bəy çox düzgün vurguladı. Həqiqətən də bunu tam biz həm elm tərəfdən, həm belə də ümumiyyətlə praktiki tərəfdən onu araşdırsaq, görərik ki, bu daxili və xarici gücdən söhbət gedir əslində və daxili gücdə də elə mənəvi iradi keyfiyyətlər var. Sonra insanın çətinliyə qarşı dözümlüyü, dayanıqlığı, müəyyən stresə qarşı bayaq qardaşımız qeyd elədi, sevgi filan. Digər də bu içində hisslər ki var, bunlar hamısı gedir daxili güclər. Və bir də var ki, xarici güc, elə xarici gücün içində də ən başlıcası durur fiziki güc. İndi o bilərə toxunmuruq. Bax, Anar, dünya çempion, Avropa çempionusun, dünya çempionusun. Bu çempionluğa hazırlaşmısan, düzdürmü? Və mənəvi olaraq özündə bir özü ruhlandırmısan. Elə olur ki, ruhdan düşmüsən, mənəvi olaraq sənə qırıblar. Kimlərsə sənə inanmayıblar və bunlar doğmalar olublar və o qalibiyyəti əldə eləyəndə olubmu o özün-özündən belə qürur duymuşsan və əsas da sənə inanmayanlarla göz-gözə gəlmişsən? Əlbəttə ki, bax, bayaqları qeyd elədi, bu daxili gücdən xarici güc harmoniya təşkil edir də. Tutalım ki, kənarda mənə bir baskı varsa, bu artıq xarici gücdən söhbət gedir və o Newton ətalət qanunları təsir əks təsirə bərabərdir və səndə bu xarici güc formalaşmalıdır ki, sən o təsirə qarşı dayanıqlı olasan. Əlbəttə o qədər olur ki, məndə indi idmançılıq, həmi idmançıyam, həmi də ki, bir idman ictimai xadimi sayılıram da, illərdir kefirdəyəm. Digər idmançılardan bəzilərindən daha çox ola bilər ki, tanınıram və görürsünüz ki, şəkilin altından yazırlar. Hətta görürsünüz, yerli idmançıların birinə də mənim peşəkar döyüşlərim olanda. Digərinə daha çox inanıblar ki, bu daha çox məşqinə baxdarsa, deməli, bu daha güclüdür. Amma belə şeylər mənə özümə deyirəm ki, o, İradi gücüm var da, bu mənə keçməyə, çünki mən bu sosial, müasir sosial elmlərlə daha çox maraqlanıram və öyrənirəm, bilirəm ki, mənə qarşı baskı olunursa, mütləq mən ona qarşı tədbir görməliyəm və udmuşam da, ucuzmuşam da və udanda da həqiqətən də gəlib mənim həm əməlliyim, hərəkətim artıq sübutdur ki, mən fiziki də güclüyəm, mənəvi də güclü insanım. Maşallah. Və tək o deyil, digərindir uğursuzluqlar olur insan həyatında, qaranlıq məqamlar olur. Çalışmaq lazım ki, o məqamlarda pozitiv şəkildə oradan alına çıxı çıxasan. Maşallah, buna çalışıram. Zaur, fiziki mi daha çox güclüsən, yoxsa mənəvi mi daha çox güclüsən? Göz qabağındadır ki, fiziki güclü deyiləm, amma mənəvi güclüyəm. Çünki keçmişimə dönüb baxanda görürəm ki, orta səviyyəli ailədən, yəni maddi olaraq durumumuz çox ağır olub hər zaman. Çıxan bir övlad kimi bugünkü gündə öz gücümə, öz dayanıqlığıma gəlib əməkdar artist olmuşamsa, deməli ki, nəsə bir mənəvi gücə malik bir insanam, amma mən yenə də özümü heç vaxt güclü sayıram deyə bilmərəm, çünki təkəbbür olar, amma ona görə çalışıram ki, bilirsiniz, gərək güclü insanlar, daxilən güclü insanlar çox təhlükəli insanlardır. Onlar özünə o güvəni o qədər çoxdur ki, sənətinə, özünə, onlar daima sözün düzünü deyir. Və o da bəyənilmir çox zaman və bəzən kimdənsə əks təsirə malik olursan. Ona görə idmana da əfsuslar olsun, heç vaxt həvəsim olmayıb. Arada velosiped sürmüşəm, arada nə bilim turnik edirəm, pres edirəm. Bazar sənə inanmayanlar olub, düzdürmü? Yəni həyatında o ki, indi artıq bir uğurlu şəxsən və zaman olub ki, o vaxtlar bunu gözlənməyiblər səndən bəlkə də. Hansısa bir doğmalar hamının həyatında olur elə bir insanlar. Bizim valideynlər Sovet dövrünün dönəminin valideynləridir. Çox gözəl, dürüst insanlardır. Allah olan canını sağ eləsin. Onlar bəli, həmişə bizi çox belə təpkidə, gərginlikdə böyüdüblər. Amma sizə deyim ki, bu sonradan düzdür. Hansısa travmalara gətirib çıxardır. Amma kim ki onu düzgün başa düşür, onu yaxşı tərəfə tətbiq edir və o sıxıntılardan deyir, diskomfort zonadan çıxmalı, komfort zonasında olmaq üçün diskomfortdan yaşamalısan diskomfortu. Yoxsa komfortda olanda heç vaxt sən inkişaf etməyəcəksən. Yaxşı, bir dənə sual verim, ümumi sualdır. Kişilərə, biz qadınlar bunu doğrudan da anlamaq istəyirik. Siz nə düşünürsünüz bizim haqda? Sizcə bizim mənəvi güclü, mənəvi tərəfindən güclü olan kişilərə ehtiyacımız var, yoxsa fiziki? Kəmran bəy ilə sizdən soruşun bunu. Ümumiyyətlə, öz mənəviyyatını anlayan, mənəviyyatı olan bir insan
Bayağı Zavur Bey dedi ki, məsələn, fiziki gücü yoxdur. Fiziki gücü olmasa bu qədər məşqlər, bu qədər səs üzərində olan təmrinlər haradan ortadan çıxır, əgər bu fiziki gücü deyilsə? 1-2-3 oktavalıq səs tonu. Siz elə bilirsiniz ki, yəni bu işləmədən. Hamı niyə sanılır ki, fiziki güc yalnız çəkidən, döyüşdən ibarətdir, belə bir şey yoxdur. Elə şüur altı elə. Ümumiyyətlə, bu situativ bir şeydir. Bir günlər müəyyən bir onkoloji xəstə ola bilər ki, də bilim, yalnız fiziki gücün hesabına ayaq üstə qalmağı bacarar, amma bunun kökü yenə də mənəviyyatdan gəlir. Mənəviyyat olmasa fiziki gücdir. Bunlar yan yana, ümumiyyətlə, bunları ayırmaq heç bir halda qəti şəkildə doğru saymıram. Amma ki, yenə də zahir, batin. Batində olan mənəviyyatdır, zahirdə olan fizika, fiziki güc. Qadınların ümumiyyətlə bu da situativdir. Yəni, baxır, qadınlar nə istəyirlər? Ümumiyyətlə, qadınlar anlayırlar nə istəyirlər? Əlbəttə ki, anlayırlar. Kişilər anlamırlar. Qadınların ümumiyyətlə bir dənə diqqətə ehtiyac var. Mən də düşünürəm ki, o yəqin çox güman mənəviyyatdan... Xeyr, yox. Qadınların çox, yəni sizin sevgimizə, diqqətinizə, nə bilim, bayramları unutmamağımıza, başqa qadınların yanında bizim başımızı aşağı eləməməyimizə, evə çörək gətirməyimizə, bizi kariyeramızda dəstəkləməyimizə. Bizim o qədər ehtiyaclarımız var ki, siz hamısını bağlayırsınız sadəcə diqqətlə. Ehtiyaclarını niyə ancaq biz ödəməliyik ki? Niyə ki? Niyə o qədər ehtiyacı hamısını yüklədiniz bizə? Yaxşı, biz niyə onda sizlə bir yerdə olmalıyıq ki? Niyə manipulasiya eləyirsiniz ki? Bəs niyə biz sizlə bir yerdə olmalıyıq ki onda? Niyə? Əgər siz bizə diqqət verə bilmirsinizsə, siz dayanımıza qala bilmirsiniz. Niyə yan bayan olmamadılar? Niyə yan yana addımlamamadılar? Siz deyirsiniz ki, qadınla kişilərin hüquqları bərabərdir. Hər zaman. Onda kişilər nə inirsə, qadınlar da gedib onu eləsin. Yox, onu deyil. O demək deyil ki, biz əsgər gəlirsə, siz də əsgər gedməlisiniz. Söhbət əsgərlikdən keçmədə, Kəmran bəl. Yox, bu söhbət, siz nəyiniz, siz biz deyilir. Misal üçün, belə stereotiplər var ki, kişilər gedirlər, nə bilim, öz istədiyi hər bir şey eləyirlər, deyirlər ki, biz kişiyik, bizə olar, qadınsa. Hamısı yoxdur. O, indi hamıya aid eləmiyindir. Biz indi mənəviyyatdan danışırıqsa, buna hamıya bir aidiyyat yoxdur. Nə oldu indi mənəviyyatdan danışırıq? Bu mənəviyyat əlbəttə... Gender bərabərliyi dedi yaxın. Yox, bu gender bərabərliyi dedi. Mən şəxsən bir qadın kimi gender bərabərliyi istəmirəm. Siz azadlıqdan danışırsınızsa, azadlığın da bir sərhədi olmalıdır. Əgər azadlıq sərhədi keçdirsə, ona da öz başınalıqdır. Azadlıq və öz başınalığı yan-yana qoymayaq. Bunlar fərqli şeylərdir. Yox, bir dənə soruşum indi... Anar, nə düşünürsən? Qadınla kişi bərabərdirmi və eyni şəkildə eyni haqları varmı? Və istəyərdinmi qadının, yəni, durub biz bərabərik, gender bərabərlik? Baxın, bu şəkildə danışaq da. Mən ona belə sərt şəkildə reaksiya vermək istəmirəm. Çünki ən azı qarşında bir xanım var və xanımlar da bizi dinləyir. Əlbəttə ki, qanun və hüquq olaraq qadın və kişinin bütün, belə deyim də, hamısı hüquqları eynidir. Amma vərdişlər var, günlük vərdişlər var, ümumiyyətlə, ötəklər var ki, gözə görünən və görünməyən və həyatda bir şey unutmayaq ki, elə şeylər var ki, o kişiyə yaraşır, elə şeylər var ki, onlar qadına yaraşır. Yəni, misal üçün, bax, görürsünüz, elementar bir dənə hadikəyə çıxım, görürsünüz ki, bir xanımla bir oturub bir söhbət eləyəndə deyir ki, mən özün tərifləyirə, özünə qarşı kompliment deyir ki, mən görsən kişi kimi qadınam, deyirəm ki, nə gözəl. Mən də desəm ki, mən qadın kimi kişiyəm, mən səni cəlb eləyə bilərəm, deyir, yox, sən nə danışsan? Deyirəm, ona görə də qadın qadın kimi olmalıdır, kişi kimi olmalıdır və öhdəliklərə gələndə... Qadın birinci qadına... İdeal qadın etalonu nədir? Ümumiyyətlə, ideal söhbəti... Bu, belə deyim də sizə, subyektiv bir şeydir. Misal üçün, elə kişi var ki, xoşlayır ki, onun həyatında olan qadın çox savadlı, mükəmməl, çox bilikli və aktiv, funksional bir xanım olsun, hansı ki, möhtəbər bir yerlərdə işləsin və iş sahəsində böyük o nailiyyətləri olsun və baxsın o, öz həyatı yoldaşından fəxr eləsin. Və eləsi də var ki, o deyir ki, yox, o mənim prioritetlərimə uyğun deyil, mənim qadınım, Evdə oturmalı deyil, orta məktəbi bitirsə də bəsdir, hətta eləsi olur ki, onu təhsilən alalım. Hansı düşüncənin tərəfdarı sənəmə? Yox, əlbəttə ki, mən aktiv və bəyək Kəmran bəy onu qeyd elədi də. Əgər biz xanımlardan nəyisə gözləyiriksə və biz onlara inanmalıyıq, tutalım ki, mən sizə inanmalıyam ki, siz bu verişi gözəl aparırsınız və gözəl suallar verəsiniz və sabahlı bir xanımsınız. Əks halda mən verişə gələ bilmərəm ki, Orada mənim risk dərəcəm çox olar və münasibətlər də belədir. Gərək xanıma inanasan, o hər hansısa bir sahədə məşğul olanda həkimsə ona hörmətlə yanaşmalısan. Sən ona hörmətlə yanaşmasan, o da sənə yanaşmayacaq. Zaur, çox sağ ol ana. Zaur, hansı qadın tipi daha çox səni cəlb edərdi? Yəni, aktiv qadın necə anar vurguladı? Yəni, işgüzar, oxumuş, savadlı, yoxsa evdə, sakit, dediyin hər bir sözün qanundur? Yox, aktiv.
Aktiv. Aktiv olsun. Güzel. Aktiv olsun. Azerbaycan milli adet enenelerine riayet eləsin de. Yani bizim biz necə görmüşük büyüklərimizdən? Biz uşaqlıqda çox yani sıxılmışıq. Yani elə şey, yaxşı ki sıxılmışıq əslində. Yaxşı ki sıxılmışıq. Çünki insana azadlıq verəndə o səhv başa düşür azadlığı və bəzən də başqa cür. İndi görürsüz nə baş verir. Yəni TikTok-a baxanda bizim TikTok-da baş verənlər bizim Azərbaycan xanımına yaraşan şeylər baş verir mi burada sizcə? Kəmən bəy sizcə baş verir? Qadın ilk olaraq ocağın qoruyucusu olmalıdır ki, bugünlər Zahar bəy dediyi situasiyalar cəmiyyətdə olmasın. Çünki bugünlər cəmiyyətdə gördüyümüz bütün uşaqların valideyni qadındır. Çünki kişi heç bir zaman evdə olmur. 20% Sizcə biz hər şeyi qadına yükləmirik. Yox, bu yükləmək deyil. Biz qadına inanırıq. Yükləmək başqa şeydir. Yəni bir sözü bir sözü. Yəni qadının mənəvi gücünə inanırsınız. Bir sözü dəyişəndə görürsüz necə mənası dəyişir. Yükləmirik. Biz qadına inanırıq. Biz inanırıq ki, qadın bunun ötəsindən gələ bilər. Çünki cəmiyyətə o uşağı qadın böyüdür verir. Burada olan hər kəsi qadın böyüdüb. Ana böyüdüb. Bu yükləmək deyil. Bu ona görə başımızın tacıdır. Ona görə cənnət analarının ayağı altındadır. Yəni biz kimi ki buna Bax, hamımızı valideynlərimiz böyüdüb və bizə öz belə deyə, mühitinə görə bir tərbiyə verib. Bizim bir xarakterimiz artıq formalaşıb. Amma daha sonra biz böyüyürük və gedib düşürük öz belə deyə. Gec olur orada. Artıq gec olur. Böyüyəndə xarakteriniz formalaşandan sonra sizi heç kim dəyişə bilməyəcək. Mən düşünürəm ki, hər bir insanın həyatında və hər bir insan daha çox 15-16 yaşından sonra başlayır formalaşmağa. Ana bətnindən başlayır insan formalaşmağa. Onu Həzrət Əlinin sözüdür. Deyir, əgər istəyirsənsə uşağını tərbiyə eləyəsən, artıq bətnində olanda özünü tərbiyə elə. Belə deyim də isə, bu praktik cəhətdən qardaşımız çox gözəl deyir və bir də ki, insanın fizioloji belə bir quruluşu var da, insan müəyyən yaş dövrlərində dəyişir. Baxın, biz 6 yaşında, əgər 5-6 yaşında biz oyuncaq həvəsində isə, arzusunda isə, biz bu yaşda onu eləyə bilərik, xeyr. Misal üçün, mənim 15 il bundan qabaq düşüncələrim, arzularım tamam başqa bir şey idi. İndi tamam başqadır. Çünki mənim mühitim dəyişir. İnsan dəyişmək üçün ümumiyyətlə sərtləşməlidir. Sərt mühitdə insan dəyişir həmişə. İnsanı götür, şəhərə uyğunlaşdır və oradan apar, meşədə saxla, ona qədər nə qədər bizim yox, ümumiyyətlə dünyada kitablar yazılıb, kinolar çəkilib. Görürsən ki, insanlar rahatlıqla başlayır, bir müddətdən sonra ora öyrəşir. Və bayaq qardaşımız da gözəl dedi, bu azadlıq işləmək o tamam başqa bir şeydir. Məsəl üçün, zaten əgər insan savadlıdırsa, o bir yaşdan sonra özü-özünü məhdudlaşdırır. Tutalım ki, mən 10 il bundan qabaq gecə klublarına gedib əylənirdimsə, bugün məni kim saxlaya bilir, mən özüm özümə nəzarət edirəm. Bugün mən onu getmirəm və hətta dostlar da dəvət eləyəndə getmirəm. Və avtomobil altında rahat şəkildə gedib gələ bilərəm, düzdür mü? Və konfort şəkildə. Amma bugün ora məni cəlb eləmir. Bugün hansısa bir elmi dərs oxumaq, hazırlaşmaq o mənə daha çox zövq verir. Gözəl. Ona görə də yəni düşünməməliyik ki, yox, işləmək azğınlaşdı filan, o deyil. Mənə maraqlıdır ki, siz hər zaman sorğuluyorsunuz bütün kişilər ki, qadın nə istəyir? Biz də eyni zamanda sorğuluyoruz ki, kişilər nə istəyir? Və doğrudan da nə istəyirsiniz, biz onu anlamaq istəyir. Çünki baxın, bəzən siz biz qadınlarda istədiyiniz hər bir şeyi tapa bilirsiniz. Lakin gözünüz yenə də bir başqa yerlərə baxır. Bu da sizin fizioloji xarakterinizdirmi? Yoxsa bu doğrudan da mənəvi cəhətdən bir, nə bilim, mənfi tərəfdirmi? Yəni sizə neynəsək də bəzən halarda. Biri odun qoruyucusudursa, biri də ovçudur. Ah. Odun qoruyucusuyla razılaşırsınızsa, ovçuluqla niyə razılaşmışsınız? Ovçuyla sizin nə əlaqəniz? Yəni, bu hər zaman, bu əvvəldən belə yaranıb. Dünyanın quruluşu belədir. Siz özünüzə niyə ovçu deyirsiniz? Mənə maraqlıdır. Bunu biz demirik, bu prototiplərdir. Yəni, bu Jungun qoyduğu prototiplərdir, Freudun qoyduğu prototiplərdir. Bilirəm, o vaxtdan gəlirik. Amma hal-hazırda ovçu deyilsiniz. Çox gözəl də şəraitiniz var, hər şeyiniz də var. Yəni, ovçu o demək deyil ki, yəni, bu elə qadın ovçusu da. Ovçu hər zaman mamont olmamalıdır ki, ovçu qadın da ola bilər. Yox, Kəmran bəy, mən mamontdan danışmıram. Mən xanımlardan danışıram. Mən kişilərin gedib başqa xanımlara ovçu xasiyyətli yanaşaraq ovlamasından gedir söhbət. Hal-hazırda mamontdan danışmadım. Freud haqlıdır. İndi mənim də sualım odur ki, yəni biz qaldıq axırı. O dövrlər artıq qaldı. Problem bəstəkarlarımızdan. İllər-illər öncə. Maral qaçar dağıtdı. Heç o bizim işimizdən çıxmayacaq. Mümkün deyil. İndi, ay sağ olun, sizdən o içinizdən çıxmayacaq. Amma siz mütəmadə olaraq sorğuluyursunuz qadınlar ki, qadın nə istəyir, biz hər şey eləyirik, yenə də biz deyək ki, belə deyək, məmnun deyilik.
Amma siz nə edirsiniz? Biz sizə nə edəsək də sizin gözünüz yenə başqa bir yerlərdədir. Doğrudur bu, düzdürmü? Yərdən, baxın. Bura biz gətirib 2 dənə telefon qoyuruq. 2 dənə. Biri adi ağqara telefon olur. 20 il bundan öncəki telefonun biri olur. Biri də olur çox müasir bir firmanın telefonu olur. Burada 4 nəfərik, düzdürmü? Və seçim olsa biz dördümüz də hansını götürəcəyik? Mən ən köhnəsini. Niyə? Mən də köhnəsini götürürəm. Mənə çünki maraqlıdır. Başım ağrımasın, smartlardan ağrımasın başımız ağrımasın. Mənə çünki maraqlıdır köhnə, antik variantlar. Tamam, o sizə maraqlıdır. Amma mənə yeni telefon maraqlıdır. Çünki onun funksiyası çox olur, funksionallığı çoxdur və insan da elə bir məxluqdur ki, o nə qədər onun beynində məhsul olsa, o qədər maraqlı olur. Siz təsəvvür edin, o sualı mən sizə verirəm və sizin qarşınızda iki bəy var. Biri heç nəni bilmir, heç bir şeydən məlumatı yoxdur və siz də kifayət qədər savadlı bir xanımsınız. Siz günlük zamanınızı bölürsünüz, kinoya getmək istəyirsiniz, teatra getmək istəyirsiniz, kofi içməyə gedirsiniz, hər hansısa bir restorana getmək istəyirsiniz, müəyyən bir kitabxanaya getmək istəyirsiniz və yanınızda olan bəy bu tələblərə cavab verə bilmir. Avtomatik nə yaranır burada? Ayrılıq yaranır, düzdürmü? Əgər həyatınızda başqa bir dostunuz sadəcə, düzdür, mən dost tərəfdarı deyiləm, varsa, onunla daha çox vaxt keçirməli olasınız. Çünki o sizin tələblərinizə o adam daha çox cavab verir. Və bəylər də belədir. Bəylər də bunu istəyir ki, xanımlar daha çox məlumatlı olsun. Və söhbət burada savaddan da getmir. Mənəvi iradi keyfiyyətlər var, insanın əxlaqı var. Bu da yəni o savadlılıq o demək deyil ki, elə açdın, bıraqdın, çıxdı, getdi. Anar, bəs tələblərinizə cavab verilmirsə bir xanımdan, deyək ki, bir xanımdan bilgəsiz kişilər və bu xanım 90% tələblərinizə cavab verir, 10% tələblərinizə cavab vermir. Düşünmürsünüzmü ki, siz zaman itkisinə uğruyursunuz və siz əslində ayrılıb gedib bir başqa xanımdan hansı ki, tələblərinizə cavab verir? Biz kimiyə tələblərimiz olsun, əstəğfurullah, tələblərimiz. Bu qarşılıqlı... Dediyiniz sözlərə əsaslanıb sual verir. Bu qarşılıqlı anlayış şəklində olan bir şeydir. O 90% əgər tələblərə yox, əgər 90% biz uyumluyuqsa, 10%-i də bərabər getdiyimiz yolda düzəldə bilərik. Bu, heç bir halda tələb deyil. Nə qadının bizə tələbi, nə bizim qadına tələbimiz. Heç bir tələb yoxdur. Sadəcə olaraq, çatmayan yeganə bir şey var dünyada, o da ki, düşünürəm ki, gedilən yolda düzəlir. Anlaşma, bir-birlərinlə mütləq şəkildə, loru dilində deyirlər ki, bir-birinizin kitabını oxuyun. Bunu boşuna demirlər də, bir-birinizin kitabını oxuyun. Görün, necə gözəl sözdür. Bir-birinin kitabını oxumaq. Bir-birinin kitablarını oxusalar, yəni o qədər olur ki, yəni müəyyən insanlar vardır, yəni müəyyən bir hamımızın bir konfor zonası var. Məsələn, mən istəyə bilərəm ki, 3 gün mənə heç kim toxunmasın, 3 gün mənə ümumiyyətlə sual verilməsin. Mən öz kitablarımla qalım, mən kitab oxuyum. 3 gündən sonra, yəni hər bir insan başqa-başqa xarakterlərdə doğulmuşuq. Təbii ki, bu artıq sizin öz istəklərinizdir. Qarşılıqlı anlaşma başqa heç nə. Bəli, bəli, mən də sakitçiliyi sevirəm. Mütləq reklamdan sonra geri dönəcəyik. Sakitçilik. Almışam. Və yaxud amma ikisimizi də 20 baldayıq. Və biz geri döndük. Kəmran bəylə danışırıq burada. Amma doğrudan da bir sual soruşum. Gender bərabərliyi mövzusundan nə düşünürsünüz? Və bu işinizə yarayır mı sizin? Bu işə yarayır, yaramır. Bu heç bir halda bu mövzu deyil işə yaramaq barəsində. Yəni mən bunu düşündüyüm kimi, məsələn, yenə deyirəm, hər iki qadın və kişi 20 bal yığıblar. Kişi, məsələn, idmandan alıb 5, qadın cəbirdən alıb 5. Mən cəbirdən almışam 2 və bu bir sadəcə fərqli-fərqli predmetlərdə, fərqli-fərqli xarakterlərdə, fərqli-fərqli ballarla hər ikisi 20 baldadır. Amma bu o demək deyil ki, bunlar müəyyən şeylərdə bərabərdirlər. Məsələn, adi intuisiyadan danışsaq, bu sübut olunmuş baklardan danışıram. İntuisiyada qadın bir atım həmşə irəlidədir. Elədir. Fiziki gücdən danışsaq, yenə qadın bir atım irəlidədir. Yəni burada gücdə dünyaya uşaq gətirir qadın. Yəni, bunun ağrısı, məsələn, heç bir halda kişi heç bir həyatı boyu bu ağrını yaşamır. Və bir çox 7-8 testi, Lenson testi də səhv eləmirəmsə, 4 halda qadın güclüdür, 3 halda kişi. Yəni, o yüzdən, yəni, balla yenə də gəlib eyni şeylə çıxırlar. Yəni, kim güclüdür, kim güclü deyil, yenə deyirəm, situasiya. Baxır situasiya, baxır zamana. Kəmran bəbə, misal üçün evdədir xanım və kişi. Xanım evi təmizləyir, başı ağrıyır, bir az özünü narahat hiss edir. Ümumiyyətlə, mən mətbəxtdə qadını sevmirəm. O? Heç bir halda. Hətta? Hətta.
Niyə? Çünki sevmirəm, mən mətbəxtdə qadın görmək istəmirəm. Mən mətbəxtdə... Mən bir qadından mətbəx qoxusunu gəlməyini istəmirəm. Mən gəlirəm, artıq var... Mən sevmirəm ki, qadından mətbəx qoxusunu gəlməyini istəmirəm. Siz müharibə istəyirsiniz başlamaq, amma gördünüz ki, Kamran bəyim necə sülhə... Kamran bəy, biraz açıqlayardınız, niyə və səbəb nədir? Yəni, siz görəndə mətbəxtdə xanımı nə hiss edirsiniz? Asosiasiyalar nədir? Sevmirəm, çünki nə qədər Azərbaycan qadın mətbəxtdə olar? Filmlərdə mətbəxtdə, filmlər, kinolarda mətbəxtdə, seriallarda mətbəxtdə, kitablarda mətbəxtdə. Yəni, artıq siz də bir çıxın sözümüzü deyin də, yəni biz yalnız mətbəxtdə işləməyi bacarmırıq. Başqa bir şeylər bacarırıq. Okey, aydındır. Sizdə də biraz günah var. Mən də, biz də, qadınlarda. Sizlər də, qadınlarda ümumiyyətlə. Nədir günahımız? Çünki yenə, bütün filmlərimizə baxsanız qadın mətbəxtədir. Bütün seriallarımıza baxsanız qadın mətbəxtədir. Bütün kitablarımıza baxsanız qadın mətbəxtədir. Sizə elə gəlmirmə ki? Mətbəx bir mədəniyyət deyilmi yəni və bu qadının incəliyidir? O demək deyilir, bişirməlidir, düşür. Bütün günü mətbəxtdən çıxar. Mən inanmıram ki, yeyir. Misal üçün, bişirməsin, boz baş deyək ki. Yeməklə bağlı olan bir şey mədəniyyət ola bilməz. Niyə ki? Çünki ola bilməz. Mədəniyyət ola bilməz. Bunun nəsə mətbəx kulinəri ola bilər, müəyyən bir fərqli yeməklərimiz var, amma mədəniyyət deyil. O yemək artıq stola, masanın üzərində gələndən sonra mədəniyyətə çevrilə bilir. Artıq etika-estetika qaydalarını göstərir, amma mətbəxtə mədəniyyət olmur. Mən bilmirəm, mən liberal qalmalıyam. Və qadından mətbəx qoxusu gəlməməlidir. Bəs Kamran bəb, evdə yemək kim hazırlamalıdır? Necə hazırlamalıdır? Bu günlərə oturub fikirləşsək, yanar, valla baxsaq ki, yəni, sipariş edildi də yemək ondan ucuz başa gəlir. İndi hər vaxt olmur axı, belə ailələr var ki... Bütün Avropa, bütün dünya belə işləyir. Biz bunu eləyə bilirik də, tutalım ki... Bütün Avropa, bütün dünya, bütün hər yer belə işləyir. Yox, bu da qarşılıqlı ola bilər də, bu günlər özdə razılaşarsınız ki, kişinin əlin duzu qadından çox. Bax, mən səmbi deyirəm, mən subayam və çox gözəl də əl qabiliyyətim var. Bütün Avropa mətbəxində hazırlaya bilirəm, bizim yerli müasir yeməklərimiz olsun, milli, hamısını hazırlaya bilirəm və özüm də Laçın zonasındanım, Qarabağ. Öz yeməklərimizi də hazırlaya bilirəm, amma idmançı olduğuma görə nisbətən diyetik yeməklərə mən üst tuturam. Evli olsam belə də, özüm də arada girib yemək hazırlayaram və bunu mənə kimsə irad tuta bilməz. O elə birisi necədir? Evlisən deyə bütün yükləri qadın üzərinə atmaq olmaz da. Bayaqları gözəl qeyd elədiniz ki, xanımın da başı ağrıya bilər, bir səhətində problemlər yarana bilər. Mən kişiyəm deyib, o zülüm vermək artıq o geridə qalmışlıq da deyilir. Yəni, insan bütün zamanlarda mədəniyyətli olmalıdır, bütün zamanlarda anlayışlı olmalıdır. Amma əlbəttə ki, xanım yemək pişirməyi bacarmalıdır, mətbəxi bacarmalıdır. Bu gözəl deyilmi? Əlbəttə, mənim üçün gözəl deyil, Kamran bəy üçün gözəl deyil. O, yenə də deyirəm, subyektiv fikirlərdir. O demək deyir ki, kimsə səhv deyil burada. Sadəcə, mən düşünürəm ki, qadın yemək hazırlamağa bacarmalıdır. Amma bir şey də deyim, bir şey də deyim, tutalım ki, mənim o şeyi sevmirəm ki, mətbəxtə çirkaplıq, tutalım ki, yemək hazırlayanda iki insana belə deyək də, məhsul verirsən ki, bundan yemək hazırla, baxırsan ki, biri çox gözəl estetik tərəfdən çox gözəl şəkildə hazırlayır, gigiyenik cəhətlərə fikir verir, digərsə çox belə də səliqəsiz, baxımsız, əlbəttə ki, o qadını sonra sən başqa cür təsəvvür eləyə bilmirsən. Ona görə də qadın bütün zamanlarda özünə fikir verməlidir, bütün zamanlarda. Təbii ki, mən də razıyam. Zavr, istəməzdin mi? Yəni, nə düşünürsən? Yəni, xanım mətbəxtdə necədir, daha incə görünmürmü? Yəni, bu gözəl bir şey deyilmi, mədəniyyət deyilmi? Mən demirəm, hər gün yemək pişirməlidir, özüm buna qarşıyam. Mən konfortumu sevən insanım. Mən istəyərəm ki, orada da olsun. Yəni, funksiyalarını bölüşdürsün, hər yerdə... Qadın heç yemək pişirə bilməzsə, normaldır? Yox, o çətin məsələdir, mən qala bilmərəm elə. Dözə bilmərsən elə bilərəm. Yox, çətin olar mənim. Amma Kamran bəy deyir ki... Amma hər şey qani olanam yəni, nə olsa ona şükür edirəm. Amma bu belə də... Mən bacarmıram axı, Kamran bəy bacarır bəlkə də. Mən onu bacarsam özüm edərəm. Mən onu bacarmıram, əlimin duzu yoxdur mənim. Bütün qadınlar məncə bu ana qədər Kamran bəyin şeirlərini dinləyirdilər. İndi özünü daha çox sevdilər. Çünki ilk dəfədir, mən özüm də ilk dəfədir. Belə bir fikir eşitdim, çaşbaş qaldım, bilmərəm nə deyim. Kamran bəydir də, onun görürsünüz nə gözəl, maraqlı, ekstravagant xarəkdir. Qadın mətbəxtdən çıxmalıdır, yəni qadın bəsdir. Bu şok bir... Bəsdir Azərbaycan qadını mətbəxtdə oldu. Yox, şehirdən danışırdı əslində. İndi deyirsiniz ki, biz kişilərimizə yemək pişirməyə, nə olar deyin. Kişilər yemək pişirməyə o demək deyilir, siz mətbəxtdə düşüb qalmalısınız.
Düşüb qalmaq deyəndə mətbəxdə bişirəcəkdə, harada bişirəcəkdə? Okey deyəm, mətbəxdə düşüb qalmaq deyil de. Yəni biz necək bir qadın mətbəxdən... Uşaqlar nə isim bəs? Yəni biz bir qadın mətbəxdən çıxın deyəndə bayaq fikir verirsiniz, hər zaman hər şeyi yeməyə bağlayırlar. Mətbəxi da hara bağlayaq Kəmran Bey? Yox, bu niyə, yəni bu metafora... Mətbəxi hara bağlayaq? Yəni, mətbəxdə bu ki, bu metafora da ola bilər də. Bu metafora da ola bilər. Yəni biz necə mətbəxdə başqa nəyi edə bilər? Mətbəx bişirir. Yəni mətbəx ancaq yeməyi bağlamır. Mətbəx o deməkdir ki, yəni yemək, bişdüş, təmizləmək, yumaq, yəni bütün bunları qadın elədi. Bu adam, bu qadın mənim qadınım olmağa can vaxt olacaq. Gözəl, onu da öz düşünürəm zamanı olacaq. Yox, zamanı olacaq bir sünəcədir, siz də mənə bağışlayın, ölmək, şeyim, ölmək, olmur elə. Yox, baxın, siz bunu çox belə əcaib yəqin ki, təsəvvür elədiniz. Qadın geyinib baxımsız halda yerləri süpür, elə deyil. Elə qadınlar var ki, evdə baxıcıları da var. Misal üçün, mənim özümün evdə köməkçilərim vəsəl. Siz yəqin mətbəxdə yemək pişirəndə kostyum geyinib pişirmirsiniz. Amma mən çox sevirəm ki, girim mətbəxə, nə bilim, bir Meksikan yeməyi hazırlayayım, bir İtalyan yeməyi hazırlayayım, özüm üçün. Və özümün bir kulinariya ideyalarımı... Özüm üçün. Gördünüz, öz üçün nə gözəl səslənir? Özüm üçün, yox, mən... Yox, yox, baxın, yanlış anlam özüm üçün. Öz dünyamda, misal üçün, nəyəsə kəşf edim. Kəşf edim, hansısa bir dadı kəşf edim. Bilirsiniz ki, kulinariyada 5-ci dad deyilən bir anlayış var. Misal üçün, asılılıq yaradır o dadlar və s. Yəni, mətbəx dünyası çox böyük bir dünyadır və mən də razıyam bir fikirlə ki, qadınla mətbəxi assosiasiya eləmək yanlışdır, amma mətbəxin özü gözəl bir dünyadır. Siz yemək yiyərkən, məsələn, belə bir sual vermişsən, musiqi dinləyirsiniz? Bəli. Siz qulağınızla yiyənlərdənsiniz, məsələn. Qulağımla niyə yiyirəm, əslaq? Ümumiyyətlə, 5 cür, ya bu fiskadır, siz indi orqanlardan danışırsınız. Bilirəm, bilirəm. Siz Anar bəy danışır, Anar bəy görmək istəyir yeməyi. Çünki yemək gözəl olmalıdır, estetik olmalıdır, yoxsa yemir. Əlbəttə, mən deyə düşünürəm. Məsələn, nə formada olur olsun, mən yiyəcəm. Amma mənim üçün əsas odur ki, mən nəsə dinləyim. Mən də qulağımla yiyənlərdənəm. Və adam var ki, əli toxunmadan yemir, əli ilə yiyənlərdəndir. Çox redki hallarda, çox nadir hallarda 0,7% ki, insanlar ağız damağı ilə yiyirlər. Məncə, görünüşə önəm verən hər kəs, görünüşə. O insanlar dada da önəm verəcəklər mütləq şəkildə. Yox, amma yəni psixologiya bunu demir. Ola bilər, psixologiya demir. Necə, anam? İkisi də bir yerdə ola bilmir də. Yəni, ola bilər də görünüşü çox gözəl olsun, amma dada olmasın. Yox, təbii ki, ola bilər, alındırma. Amma ola bilər ki, çox, heç bir halda estetik görünməsin, amma çox dadlı olsun. Bizə bir xanım zəng vurub qaynar xəttə və... Kamran bəyədir fikri. Nə demək istəyirdi xanım? Alın bir də. Deyir ki, xanım deyir ki, biz istəyirik ki, Kamran bəy bizim kişilərə dərs keçsin və bir çox kişilərə dərs keçsin. Estağfurullah. Kamran bəy lazım idi bu bizə. Estağfurullah. Estağfurullah, yox. Yəni, əslində bizim qaynar xəttə bu dəqiqə nə qədər zəngdir. Gəlin, Kamran bəy dəstəkləyirlər. Əslində bu dərsi siz keçməlisiniz. Qadınlar, siz qadınlar. O xanım sualı verib Kamran bəyə, mən də buradan o xanıma və o düşüncədə olan xanımlara hər birində hörməti var, amma sual verirəm. Və sizin evdə uşaqlarınız üçün, həyat yoldaşınız üçün yeməyi kim kirməlidir? Biz sualım ki, hazırlaya bilirik. Bir qadın kimi, studiyamızda hal-hazırda bir dənə qadın mənəm deyə, mən də düşünürəm öz qadınlarımızın adından deyim. Siz kişilər bizi nə qədər qadın yerinə qoyarsınızsa, bizi incə görərsinizsə, biz bir o qədər sizi kişi kimi qəbul eləyəcəyik. Yəni, məncə biz qadınlar ümumiyyətlə qadın olaraq da qalaq. Düzdür, azadlığımız əlimizdən almasın, kariyerist olaq, təhsil alaq, səyahətlər eləyək, rəfiqələrimizlə gedək istirahətlərə və s. Amma yenə də biz bir qadınıq və mən düşünürəm ki, bu qadınlığı əldən azadlıq adı ilə alsalar, biz qadınlar biraz daha... Bizi niyə uşaqlıqdan atalarımız qoruyur, qardaşlarımız qoruyur? Bugünə dək də bu belədir və bunun olması gözəl bir şeydir. Misal üçün, bir qadına kimsə gedər söz deyər, qardaşı mütləq şəkildə gedər onu müdafiə eləyər. Çünki biz qadınıq, yəni biz zəifik. Amma xeyli görüləsi işimiz var. Çünki ümumiyyətlə, niyə görə deyim sizə? Çünki bu cəmiyyət elə formalaşıb ki, fikir verin, bayalar Anar bəy dedi. Bu təhqir deyə, məsələn, görün nə formada görsənir, biraz kişi ol, hətta qadına deyilən bir söz var bu. Qadına deyilir ki, bir az kişi ol. Təhqirdir, təbii ki. Bu təbəlbək ək təhqirdir. Bu həddindən artıq bir təhqirdir ki, yəni bir sənəcə, sən avtomatik olaraq orada qadını alçaldırsan. Bir az kişi ol nədər olmaz ki, demək, bir az qadın ol. Yəni bir sənəcə, yəni kişi ol bu fiziki mənada deyilmir də, kişinin o kişi sözünün ağırlığı vardır, o kişiyə hansı kriteriyalar daxildir. O kriteriyaları zəhmət olmasa qadın kriteriyalarını da əlavə edib göstərmək lazımdır. Düşünürəm ki, yəni də bunun üçün də qadın mətbəxdə yox,
cəmiyyətdə öz sözünü deməyi bacarmalıdır. Analar, bacılar. Yəni, bir söz necə? Bu demək deyilir, mən mətbəxtə görmək istəmirəmsə, qadın çıxıb. Yəni, mən yenə deyirəm, mənim üçün azadlığın da hər bir halda sərhədi olan adamam. Mənim azadlığımın da sərhədi var. Mütləq şəkildə olmalıdır. Çünki sərhəd olmadığında bu öz başınalığa keçir. Amma hər bir halda qadın harada, hansı halda, hansı situasiyada və necə sözünü deməyi bacarmalıdır. Əlbəttə ki, bu artıq təhsilli, savadlı, işli, güclü xanımlar, əlbəttə. Telefon xəttində tamaşaçımız var hal-hazırda. Salam, eşidirəm sizi. Lalə xanım. Salam, Nigar xanım. Salam, Lalə xanım. Necəsiz? Yaxşıyam, çox sağ olun. Buyurun. Mən hər gün sizin verilişinizi izləyirəm. Çox sağ olun. Bugünkü mövzuda tam mənim ürəyimdən oldu. Aha. Mən Kamran bəyə təşəkkür eləmək istəyirəm ki, bizim səsimiz oldu həqiqətən də. Yəni, mən özüm ailəliyəm. Mən düşünürəm ki, yəni bütün əziyyəti biz məhkəmədə keçiririk. Nə qədər olar, ancaq yemək bişir ev təmizdə. Biz də istəyərdik ki, bu cüzümüzü başqa yerlərdə dəyərləndirək. Əzizim, siz təhsil almışsınız, Lalə xanım? Bəli, bəli, mənim təhsilim var. Neçə yaşında ailə qurmuşsunuz? Mən 22 yaşından. Neçə? 22. 22. Çox tez ailə qurmuşsunuz. Misal üçün, bir neçə il daha gözləsəydiniz, biraz daha gec ailə qursaydınız, sizin həm işiniz olacaqdı və bütün zamanınızda mətbəxə getmiş olmayacaqdı. Mən düşünürəm, amma Kamran bəyədir səzən, biz Kamran bəyin fikrini alaq. Kamran bəy, buyurun, nə düşünürsünüz? Xoşbəxt siz, Lalə xanım. Əvvəl daha xoşbəxt edim, Kamran bəy, belə deyim. Cüdümə ancaq öz sevdiyim insana verəndə daha çox xoşbəxt edim. Nəinki mətbəxə, evə, belə yerlərə ayrandı. 22, inhal hazırda neçə yaşınız var? 26 yaşım var hal hazırda. Sevdiyiniz insanla dediniz xoşbəxtsiniz, düzdür mü? Düzə işitdir mi? Bəli, bəli. Ona vaxt ayranı daha xoşbəxt olur, mətbəxtdə ancaq işləyəndə xoşbəxt olmur. Bəli, Kamran bəy. Mən də istəyərdim ki, bir fərqli bir iş görün, fərqli bir yerdə özümü sınayım. Amma nə eləmək? Məncə, sevdiyiniz adamı loru dilində pişim-pişim yola gətirmək olar. Xəsiyyəti qəsidir biraz, səhsdə xəsiyyət. Nəcə tez ailə quranda belə razılaşdınız? Yəni, bu qədər böyük arzularınız və ambisiyalarınız var idisə və bişirməyi sevmirsinizsə, mətbəx, yəni ev işlərini sevmirsinizsə, nəcə evliliyə razı oldunuz? Cəhəm, mən sizi izləyirəm, siz özünüzdə sevgi qadınısınız. Məncə bu sualın cavabını özünüz bilməlisiniz ki, sevgi mənim gözümü kör eləmişdir. Demirəm ki, xoşbəxt deyiləm, şüalara xoşbəxtəm. Mənim haqqımda müəyyən bir yanlış... Nə, haradansa oxumusunuz yəqin ki, aha, davam eləyin. Siz yox, verilişlərdə dediyiniz kimi, yəni sevgi qadını kimi özünüzü deyirsiniz ki, mən sevirəm, sevilirəm. Ona görə deyirəm ki, yəni sizin kimi mən də sevdim. Mən nə qədər sevər və sevilərəmsə, mənim üçün öndə kariyeram gələcək, Lalə xanım. Mənim üçün kariyera bütün sevgilərdən müqəddəsdir. Heç vaxt demə. Mən bunu deyirəm, Kamran bəy. İnşallah illər sonra, 35 yaşımdayım. Sağ olun, Lalə xanım. Çox sağ olun, zənginizə görə. Hər bir halda biz sevdiklərimizlə, sevdiyimiz, ağzımıza ki gətirdik sevdiklərimizi, biz onunla sınanırıq. Yox, mən, baxın, artıq bir şey deməmişəm. Mən həqiqətən də belə bir insanam. Mən 16-17 yaşımdan... Sınanar baxarım. Kariyeram mənim üçün müqəddəsdir. Bütün sevgiləri, ümumiyyətlə demək, təsərin bütün sevgilərin içində övlad, yəqin ki, övladınız var da. Baxın, sevdiyim şəxs var, övladım var, anam var, hamısını sevirəm və hamısının yeri bir başqadır. Və kariyera mənim üçün çox önəmlidir. Önəmli ola bilər, amma yenə deyirəm ki, sınanlar, baxarıq. İnşallah sınanmaq, Kamran bəy. Mənim üçün nə maraqlıdır? Çox gözəl ki, sevgi ilə sınanmaq bir şeydir. Sevgi ilə sınanmaq, niyə sınanım ki? Yazıq deyil, hə? Nə pisliyim deyib sizə? Niyə burada yazılığı var ki? Niyə sınanım ki? Sevgi gözəl istəyir. Gözəldir. Onda sınanın da pisliyim. Amma sevgidən, kariyera sevgidən daha gözəl deyilmi? Kim üçün sən, hə, kim üçün sən? Amma məncə, biz neynəyək? Zaur bəy, bir təbrik eləyək. Happy birthday to you! Ad günüdür Zaur bəyim, buyurun. Təbrik eləyirəm sizi, Allah sizə uzun ömür, can sağlığı versin. İnşallah bütün arzularınıza çatasınız. Biz sizlə qürur duyuruq, biləsiniz. Həm qadınlara yanaşmanızla. Eləşiniz uğurlu olsun. Çox sağ olun, həm qadınlara yanaşmanızla. Bir dənə şamı piləyərdir, amma zəhmət olmasa doğrudan da bir dənə bir arzu tutun. Çox sağ ol, əzizim, Allah sizi var eləsin, çox sağ ol. Gələn bir vaxtı bunu paylaşacaq. Hə, inşallah. Ya Allah. Təbrik eləyirəm, təbrik eləyirəm. Efirdən sonra mütləq indi biz yığışacaq bir yerdə və biz Kamran bəy, Anar bəy və Zaur bəy təbrik eləyəcək sizi yenə də efirdən sonra. Amma biz bir ifa alsaq, Zaur bəy.
mən sponsorumu bir dənə təqdim edeyim. Jalə xanım, nevropatolog Jalə xanım Qarayeva, Türkiyə Ankara Qazi Xəstəxanası Nevrologiya Kafedrasında uzun müddət çalışmış, indiyədək Müdafiə və Səhiyyə Nazirliyinin nəzdində bir çox özəl və dövlət xəstəxanalarında fəaliyyət göstərmişdir. Əgər siz də özünüzdə əsəb kontrol pozuntusu, nevroz, nevrotik pozuntular, panik atak, depressiya, təşviş və həyəcan pozuntuları, müxtəlif növ fobiyalar, baş ağrılar, miqren, baş gicəllənmələri, yuxu pozuntuları müşahidə edirsinizsə, zəhmət olmasa 050 363 102 nömrəsindən dərhal əlaqə saxlayın və mütləq şəkildə Jalə xanımın qəbuluna yazılın və biz bir ifa alarız. Mən bir söz deyim. Bugün çox gözəl bir gündür. Mən çox şadam ki, mən də bugün anadan olmuşam. Dünya xanımlarına nümunə ola biləcək müzəffər dövlətimizin birinci xanımı Mehriban xanımın ad günü təbrik edirik və bu mahnı onun şərəfinə səslənir. Təbrik edirik Mehriban xanımımızı. Öpürük. Buyurun. Müqəddəs ocağın namus qururu Gözündə sevgi var, üzündə qayğı Var bir xanım, mehribanım Ad ona yaraşır, özü adına Çatır kömək sizin hər imdadına Doğmaya qəlb açar, oddur yadına Rəmzidir şəfqət mələyi İpəkdən zərifdir incə ürəyi Sülhdü əminlikdir arzu diləyi Var bir xanım, mehribanım Ad ona yaraşır özü adına Çatır kömək sizin hər imdadına Doğmaya qəlb açar, oddur yadına Var bir xanım, mehribanım Örnəkdir yurdunun qız gəlininə Güneşten nur alan eydan oldu uzun,
Sağ olun, təbrik edirik. Qonaqlarıma da çox minnətdarlığımı bildirirəm. Çox sağ olun və əziz tamaşaçılarımız. Mütəmadi olaraq hər kəs soruşur, qadın nə istəyir? Qadınlar qarşısında kişi istəyir. Kişilərin kişi olmağını istəyirlər. Bu zaman siz biləcəksiniz qadınlar nə istəyir. Sağ olun, salamat qalın. Sabah yenə görüşənədək.